Xarici İşlər Nazirliyində rəhbərlikləmişsiz 16 ildən də artıqdı da səhv etmirəm siz zamanında. Doğrudur. Kadr siyasəti ilə maraqlanmaq istəyirəm. Məsələn, bu cür məlumatlar yayılırdı mediada ki, Xarici İşlər Nazirliyində kadr siyasəti reallaşdırılanda adətən yalnız məmurların övladları olub orada vəzifələrdə və ya hətta tanınmış şəxslərin. Sizin bu məsələyə münasibətiniz necədir? Yo, bilirsiniz, biz vaxtilə Qələm ərazində təzə təyin olanda ə, biz vaxtilə Azərbaycanın qarşı şey, Xarici İşlər Nazirinin sisteminə imtahanla qəbul olurduq və əxərlikdə yaxşı bir uşaqlığı qəbul edəmişik. Əlbəttə ki, Azərbaycan babaca ölkədir, 10 milyonluqdur. Özümüz bilirsiniz ki, ə, hər kəsin öz qovmu var. <laughs> Yaxın qovmu, yoxsa uzaq qovmu, amma qovmdan qaçmaq mümkün deyil. <laughs> ə, o ki qaldı Azərbaycan diplomatiyasının uğurlarına yəqin ki belə deyə bilərəm ki ə, bizim məqsədimiz nə idi? Bizim məqsədimiz o idi ki, ə, artıq biz aşkar edib bilirdik. Təhlükəsizlik şurasının qətnamələrindən sonra ki, Azərbaycan diplomatiyasının əsas məsələ mövzusu bütün beynəlxalq ictimaiyyətdə, beynəlxalq təşkilatlarda, ikitərəfli əlaqələrində hər ölkə ilə belə bir güvənişim yarada Hı -hı. ki, heç kəsdə şübhə olmasın ki, Qarabağ Azərbaycanın hissəsi deyil. Və biz onun nail ola bildik. O da göstərdi 44 günlük mübarizənin əsasında keç bir dənə də ölkə baxmayaraq ki, isteyirdilər, eləyirdilər, Allahın Fransa senatı nəsə qəbul edirdi, amma hökumət ə, tam şəkildə bir mənalı Azərbaycanın arxiz bütövlüyünü tanıyırdı, dəstəkləyirdi. O cümlədən də Qarabağ ə, Qarabağ Azərbaycan Hı -hı ə birisəsincə. Ona görə ümiyyətlə əgər siz sual verirsiniz onun altında sual deyəsəm mən özüşməniyəcə qiymətləndirib. Əlbəttə ki, noksanlar hər yerdə var. Noksanlardan mümkün olan şey deyildir istəmək üçün. Ə, amma ümiyyətlə Azərbaycanın diplom korpusu, Azərbaycanın diplomatları işini yaxşı ə, yaxşı işləyiblər ki, bəs, biz buna nə ilə olmuşuq ki, yəni müharibə başlayanda Bir dənə də ölkə ə, sual altına qoymadı ki, Azərbaycan haqiqətləri və Azərbaycan öz torpaqlarını azad eləyir.